Herkese salam. Bugünkü videoda sizlere Osmanlı dövləti haqqında məlumat verəcəm. Video başlamadan öncə dəstək məqsədilə aşağıdan videonu bəyənib, kanala abunə olub və digər dostlarınıza paylaşsanız, həqiqətən çox şad olaram. Elə isə videomuza başlayaq. Osmanlı dövlətinin yaradılması. Osmanlı İmparatorluğunun qurucusu Oğuzların qayıb oyundan olan Osman bəy idi. Çingiz xanın Mərkəzi Asiyaya yürüşü ilə əlaqədar 70 min nəfərə yaxın Oğuz türkü Anadoluya köçmüşdü. Təxminən 400 çadırdan ibarət qəbilənin başında gündüz alt dururdu. Qay sərkərdəsi Ərtoğrul qəbiləsi ilə birlikdə Əhləd yaxınlığında məskunlaşmışdılar. Ərtoğrul 1231-ci ildə Qay tayfasını Ankara sərhədlərinə gətirmiş və Səlçuq sultanından Söylü qəsəbəsini və Domaçı yaylağını iqta olaraq almışdı. Bunu müqabilində Qaylar Bizansla olan sərhədləri qorumalı idilər. Söyüddə yaşayan Qaylar ətrafdakı Bizans hakimlərini özlərindən asılı vəziyyətə salaraq onları xərac verməyə məcbur etdilər. Ərtoğrul bəy 1289-cu ildə vəfat etdikdən sonra oğlu Osman bəy Qayların başçısı oldu. Əmisi Dündar bəy ona qarşı çıxsa da Osman qayısı qalib gəldi və öz sərhədlərini genişləndirməyə başladı. Əskişəhər İraq yolunu ələ keçirməklə Osmanlılar Konya Sultanlığının varlığına son qoydular və 1299-cu ildə öz dövlətlərini yaratdılar. Osman bəy Türk qəbilə başçısı Şeyx Ədəbalının qızı ilə evlənərək Türk bəyləri içərisində öz nüfusunu daha da möhkəmləndirdi. Osman qazinin əsas planlarından biri də Bursa şəhərini ələ keçirmək idi. Türk qoşunları 1314-cü ildə Bursanı mühasirəyə aldılar. Qala olduqca güclü müdafiə olunurdu. Osmanın oğlu Orxan qazinin başçılıq etdiyi 12 illik mühasirədən sonra qalanı 1326-cı ildə tutmaq mümkün oldu. Bursanın fəthi isə Osmanlı tarixində dönüş nöqtəsi oldu. Bu şəhər 1329-cu ildə Osmanlı dövlətinin paytaxtı oldu. Osmanlı İmperatorluğunun meydana gəlməsi. Süleyman Paşadan sonra hakimiyyətə oğlu Sultan 1. Murad gəldi. O, Osmanlı dövlət tarixində ilk dəfə olaraq sultan titulunu qəbul etdi. Sultan 1. Murad Adrinopola, yəni Ədirnəyə gedən yolları ələ keçirdi. 1361-ci ildə Ədirnə, Plovdiv, Sofia, Şumen, Niş şəhərləri və Şərqi Frankiyanın qonşu bölgələri ələ keçirildi. Sultan Murad Ədirnədə abadlıq işlərinə başladı. Saraylar, mədrəsələr və məscidlər inşa etdirdi. Bu şəhər Osmanlı dövlətinin paytaxtına çevrildi. Bu zaman Balkan yarımadasında 3-cü böyük dövlət Bizans idi. Lakin Bizans özünün keçmiş hərbi qüdrətini itirmişdi. Onun dəniz sahili vilayətlərinə də Venesiyalılar və Genuyalılar ağalıq edirdilər. 14-cü əsrdə Balkan yarımadasındakı dövlətlər həm daxildə gedən feodal ara müharibələri, həm də həmin dövlətlərin öz aralarına gedən mübarizə nəticəsində zəifləmişdi. 1370-ci ildə Bizans, sonra isə Bolqarıstan Osmanlılardan asılılığı qəbul etməyə məcbur olmuşdular. Balkan yarımadasında türklərə müqavimət göstərə biləcək yeganə güclü dövlət Serbiya idi. Serbiya 14-cü əsrin birinci yarısında xeyli qüvvətlənmişdi. Kral Stefan Duşanın hakimiyyəti dövründə Serbiya krallığı cənubda Egey dənizinə qədər olan əraziləri əhatə edirdi. Lakin onun ölümündən sonra Serbiya çoxlu feodal mülklərinə parçalanmışdı. 1371-ci ilin sentyabrın 26-sında Osmanlılar Çirmən döyüşündə Serbləri ağır məğlubiyyətə uğratdılar. Serbiya Osmanlılardan asılılığı qəbul etməyə və hər il müəyyən miqdarda əskər vergi verməyə məcbur oldu. Osmanlılarla Serblər arasında 1389-cu il iyunun 25-də baş vermiş 1-ci Kosova döyüşündə türklər misilsiz qələbə qazandılar. Serb çarı Lazar öldürüldü. Lazarın döyüş zamanı əsir düşmüş yeznəsi Miloş Obiliç riyakarcasına bildirdi ki, o, İslam dinini qəbul etmək qərarına gəlmişdir. Bu münasibət ilə sultanın ayağını öpmək istəyir. Muradın yanına gəlməyə nail olan Miloş, xaincəsinə qəflətən Sultan Muradın üstünə atılaraq onu ölümcül yaraladı. Özünü sultan elan edən 1-ci Yıldırım Bayezid Serbiyanın müstəqilliyinə son qoydu. Nəticədə Osmanlı dövlətinin sərhədləri qəbdən Dunay çayının sahillərinə qədər genişləndirildi. Osmanlı İmperatorluğunun idarə olunması. Osmanlı qoşunlarının əsas hissəsini Akıncı adlandırılan atlı feodal qoşunlar təşkil edirdi. Bu qoşun hərbi xidmət əvəzində sultandan torpaq almış döyüçülərdən ibarət idi. Lakin süvari qoşun Osmanlı fətlərinin tələblərinə cavab vermirdi.
Xüsusilə qalaların alınması zamanı süvarilər lazımi rol oynaya bilmirdilər. İlk dəfə olaraq Orxan Qazi baş vəziri Ələddin məsləhəti ilə muzlu piyada və süvari qoşunları yaratdı. Orduda baş verən yeniliklərin biri də Yeniçəri adlandırılan qoşun hissələrinin təşkili idi. Tabi ölkələrdə sağlam və qüvvətli uşaqları valideynlərin əlindən alır, müsəlmanlaşdırırdılar. Yeniçəriliyə qəbul edildikdən sonra onlar sultandan çoxlu bəxşiş alır və öz hökmdarlarına sədaqətlə qulluq edirdilər. Və izləyicilər, bir videonun daha sonuna gəldik. Bu videoda sizlərə Osmanlı dövlətinin yaradılması, Osmanlı İmperatorluğunun meydana gəlməsi, Osmanlı İmperatorluğunun idarə olunması haqqında əsas faktları sizinlə bölüşdüm. Dəstək məqsədilə aşağıdan videonu bəyənib, kanalıma abunə olub və digər dostlarınızla paylaşsanız, həqiqətən məni çox şad etmiş olarsınız. Bir sonraki videoda görüşmək ümidi ilə. Hələlik.